Ermənistanın törətdiyi geniş miqyaslı təxribatın qarşısını almaq üçün ölkə üzrə internetin verilməsi məhdudlaşdırıldığından distant təhsildə müəyyən fasilələr yaranıb. Şagirdlər onlayn dərslərə qoşula bilmirlər. Bu halda çıxış yolu nədir? Sujet izləyək. Komendant saatının elan olunmasına baxmayaraq təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi öz qaydasında davam edir. Artıq 2 gündür komendant saatı elan olunub. Düzü, əvvəlcədən biz çox narahat idik ki, uşaqların davamiyyəti məktəbə necə olacaq? Amma şagirdlərimiz məktəbə gəlirlər, ən azı hər gün 80% davamiyyətimiz yerindədir. Təlim-tədris mərkəzləri xüsusi karantin rejiminə uyğun fəaliyyətlərini davam etdirir. Bununla yanaşı, Ermənistanın törətdiyi geniş miqyaslı təxribatın qarşısını almaq üçün ölkə üzrə internetin verilməsi məhdudlaşdığından distant təhsildə müəyyən fasilələr yaranıb. Uşaqlar onlayn dərslərə qoşula bilmir. Bakı şəhər üzrə təhsil idarəsindən verilən məlumata görə... Bu dövr ərzində bizim valideynlərə tövsiyəmiz, Mədəniyyət kanalı və ARB Günəş kanalında aparılan teledərslərə şagirdlərin cəlb edilməsini təmin etməyini xahiş edirik və həmçinin də internet şəbəkəsinin bəzi ərazilərində mövcud olması bizə teledərslərlə yanaşı distant tədrisin aparmasına da köməklik göstərir. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı təxribatı nəticəsində həm mülki obyektlərə, həm də cəbhə bölgəsində yerləşən təhsil müəssisələrinə ciddi zərər dəyib. Cəbhə bölgəsində yerləşən 468 məktəbdə hərbi əməliyyatlar səbəbindən həftəlik dərs cədvəllərinə dəyişiklik edilib. Maya Sabirqızı, Bəkir Əşimov, İTV Xəbər.